Aziz ve değerli şairlerim, mövzumuzu biz devam ettiririk. Ama bu defa esasen zerhden söhbət edəcəyik ve ola sualların içinde sifatın dereceleri de olabilir. Gəlin müqayisə eləyək ki, biz verilen cümlədə sifatın dərəcələrindən istifadə edək, yoxsa zərfin dərəcələrindən istifadə edək. Köməksiz sözlər eyni qalır. Yəni, dərəcələri tapmaq için həmin eyni köməksiz sözlərdən istifadə olunur. Amma zərf götürək və ya da sifat götürək, bu məsələ buradadır. Nə edirik? Deməli, biz bildiyimiz kimi, əz olanda nə götürməliyik? Adi dərəcədən istifadə etməliyik. Deməli, best üstünlükdür, beta müqayisədir. Burada A, B, C variantları arasında qalırıq. A-dakı zərfdir, B-dakı deməli sifətimiz bu sifətdir, C-dakı də sifətdir. Üçü də adi dərəcədə işlənmişdir. Yəni burada speak-dən söhbət getdiyi üçün danışmaq. Hərəkət varsa, feil varsa, feildən sonra nə götürməliyik? Zərf götürməliyik. Zərf hərəkətin necəliyini göstərir. Sifət isə ismə aid olan, ismin əlamətini necəliyini göstərir. Deməli, burada biz A variantından istifadə edirik. Növbəti suala keçirik. Bu da maraqlı suallardan biridir. Deməli, cümlədə zən varsa, nə etməliyik? Müqayisə dərəcəsini götürməliyik. Fikir veririk. Müqayisə deməli burada yoxdur, burada da yoxdur. Most üstünlüyü göstərir. Deməli, burada beautiful var. Beautiful sifətdir. Onun müqayisəsi more-la gəlir. Doğru formadır. Zərf ly şəkilçisi ilə gəlir. Əgər ly, deməli, şəkilçisi, üzr istəyirəm, ly şəkilçisi ilə düzələn zərflərin müqayisəsi də more-la düzələr. Burada bizdə uşaqlar, deməli, bu zərfdir. İki dənə müqayisə dərəcəsi var. Bu fikir verin, tələbə 3 variantı çıxır, səhvdə qalır S ilə Y variantı arasında. İkisində də müqayisə var və bilir ki, zən müqayisə dərəcəsinə götürmək üçün istifadə olunur. Burada nəyə fikir verməliyik? Deməli, cümlədə var sings, yəni mahnı oxuyur. Necə oxuyur? Yəni, daha gözəl oxuyur. Yəni, oxumaq feildir, feilə aid olduğu üçün zərfdən istifadə etməliyik. Ona görə Y variantından burada istifadə edirik. Üçüncü suala baxırıq. Deməli, özünüz də baxırsınız. Əz varsa nə götürməliyik? Bəli, adi dərəcəni götürməliyik. Adi dərəcə demək burada yoxdur, burada yoxdur, burada da yoxdur. Deməli, burada qaldı Y, C. Easy, asan. Easily, asanlıqla. Bu sifətdir, bu isə zərfdir. İkisinin arasında qalmışıq. Nə etməliyik? Cümləni tərcümə etməliyik. Burada explain var, izah etmək. Hə, deməli, izah etmək feildir, bizdən zərfi istəyir. Deməli, götürməliyik C variantı. Yəni, bu düsturdan istifadə edə bilərsiniz də. Feil plus, məsələn, zərf. Və yaxud da ki, sifət plus isim. Sonra davam edirik. Dördüncü suala baxırıq. Və dördüncü sualda yenə burada uşaqlar zən var. Müqayisə dərəcəsini bizdən istəyir. Baxırıq, müqayisə burada var. Deməli, burada var. Mostly götürmək olmaz. Burada yoxdur. Burada da ER şəkilçisi var. Deməli, yenə də bu işlərin arasında səhvlərə baxaq. Clear, clear olub. Yəni, müqayisə olunub. Artıq mora ehtiyac yoxdur. Qalır A ilə B variantları. Deməli, LY ilə bitən bu zərfdir. Zərflərin müqayisəsi mora gəlir. Deməli, burada Z yazırıq, yəni zərfdir. Bu isə sifətdir. İndi bizə nə lazımdır, nəyin müqayisəsi lazımdır? Yenə explain varsa, began varsa belə götürək. Feildir. Yəni feildən sonra nə gəlməlidir? Zərf gəlməlidir. Götürürük A variantını. 6-cı suala baxırıq. 6-cı sualda deməli uşaqlar nəyə fikir verin? Burada iki tərəfdən işləmək olar. Yəni zəndən də başlamaq olar, inafdan da başlamaq olar. Amma başlayaq inafdan, inafın qaydasında sizə deyim. İnaf adi dərəcə ilə işlənir. Sifətin və ya da zərfin adi dərəcəsini istəyir. Baxırıq. Deməli burada more varsa, deməli D variantını çıxırıq. Qaldı. Deməli attentive sifətdir, sifətdir. LY ilə bitən zərfdir, LY ilə bitən zərfdir. İki dənə sifət var, iki dənə də zərf vardır. V var burada. V bağlayıcı feildir. Bağlayıcı feillərdən sonra zərf yox, sifət işlənməlidir. Ona görə bu variantları da çıxırıq. Qaldı A, B variantları. Heç biz o, burada baxmasaq da bunu işləyə bilərik. Amma bələncinə götürək, zən varsa müqayisə dərəcəsi olmalıdır. Bunu A variantını götürürük. B niyə səhvdir? Maçdan sonra müqayisə dərəcəsi gəlməlidir. Yəni, bu hissə gəlməlidir maçdan sonra. Deməli, bu hissə də səhvdir. Axırıncı sualımıza baxırıq, 17-ci suala baxırıq və bitiririk.
Looks feildir. Taste feildir. Feildən sonra nə gəlməlidir? Əsasən zərf gəlməlidir. Amma bir sıra deməli feillər ki var, onlara bağlayıcı feillər deyilir. Onlardan sonra üzr istəyirəm, zərf yox, sifət işlənməlidir. Əgər bir tələbə, bir şagird o bağlayıcı feilləri unudursa, əlbəttə ki, o testi səhv işləyə bilər. Deməli, look, yəni görünmək deməkdir, taste, dad verməkdir. Məsələn, taste-in ikinci mənası var, dadmaq. Dadmaq kimi o gedir, əsas feil kimi. Burada isə, belə qədər, piroqdan söhbət gedir, yəni yaxşı görünür, yaxşı dad verir və bu zaman bizə nə lazımdır? Bağlayıcı feil isə bizə iki dənə sifət lazımdır. Və biz baxırıq ki, harada iki dənə sifət vardır. Deməli, well zərfdir. Çıxırıq. LY ilə bitib isə çıxırıq. Well yenə zərfdir. Well zərfdir. Deməli, iki dənə sifət burada good, good, B variantı. Bu qədər uşaqdır.